Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Mənzil balaca kvadratlı iki otağa düzəlib, amma çox zövqlə və gözəl, keyfiyyətli təmir olunub. Mətbəx studiya tipli mənzildir. Qayıdaq giriş qapını, giriş hissə qranitdir. Giriş qapı dəyişdirilib, yenisi ilə əvəz olunub. Daxil olduqda solda sanitar qovşağı, sanuzeldir. Bütün aksesuarların yerləri çəkilib, isitmə sistemi kombidir. Mənzildə yaşayış olmayıb. Mənzil 30 kvadratdan ibarətdir dostlar. Baxın, mətbəx studiya tipli yığılıb. Bu hissədə gördüyünüz kimi şəbəkə ilə ayrılıb. Çox gözəl təmir olunub bu mənzil. Divar kağızlarından belə bahalı kağızlar vurulub. Kondisionerin yeri çəkilib. Kombi xətti bu hissədə qoyulub. Çox balaca kvadrat olduğu üçün başqa bir variant mümkün deyil. Amma bu otaqda da fikir verin, hər bir şey nəzərə alınıb. Kravatın yeridir, şifanerdə yerləşdirmək mümkündür. Bu mənzili alıb rahatlıqla 300 manata kirayə vermək olar. Binada lift işlək vəziyyətdədir, binada artıq yaşayış var. Bu və digər mənzillər haqqında daha geniş məlumat əldə etmək istəsəniz bizimlə əlaqə saxlayın. Bugünlük bu qədər, sağ olun.